Ötən gün 162 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdi 17 yaşlı Həsənov sinif yoldaşı 18 yaşlı Fərhadov tərəfindən bıçaqlanıb. Hadisənin məktəbdən kənar ərazidə baş verdiyi və yeniyetmənin 7 bıçaq zərbəsi aldığı bildirilir. Əldə etdiyimiz məlumata görə Həsənov Fərhadovun valideynini təhqir edib. Nəticədə onlar arasında mübahisə yaranıb. Hazırda 17 yaşlı yeniyetmə mərkəzi klinikadadır. Onun vəziyyətinin ağır sabit olduğu bildirilir. Son məlumata əsasən yeniyetmə bugün növbəti dəfə əməliyyat keçirib. Sinif yoldaşını bıçaqlamaqda təqsirli bilinən şagird isə hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Fakt üzrə Səbail rayonu polis idarəsində cinayət işi başlayıb. İstintaq hərəkətləri aparılır. Cəmil Həsənova bədən xəsarəti yetirməkdə şübhəli bilinən 2004-cü il təvəllüdlü Nihat Fərhadov da şübhəli şəxs qismində saxlanılaraq istintağa cəlb edilib. Qeyd edək ki, kəskin qan itirmədən vəziyyəti ağırlaşan yeniyetməyə polis əməkdaşları tərəfindən də qan verilib.